İsmail Həmidəb arasında yenə sərt danışdı. Müsahiblərimdə də vermişəm Şöhrət. O insan mənim üçün yad planetli bir insandır. Hamıya qarşı o qız çox pis olub, pis rəftar edib. Onlar münasibətlərini rəsmiləşdirdilər. Güvendi biz dostuq, hə? Çöldə baş verənlərə görə onlar artıq əvvəlki kimi mehriban deyildilər. Baxıram qıraqdan. Yox, mən çıxdım Fərdi tanım. Allah her yanda demişim yani. Ben minnet vurmaya burada. Yaxşı bağışlar. Yaxşı bağışlar. Haa. Olmaz burada. Bütün bunlar akşam 9'da. Ayır bedenle.